Ermənilər gün ərzində 3 dəfə silahlı təxribata əl atdılar. Ordumuz cavab tədbirləri gördü. Günün yekun xəbər buraxılışında bu və digər xəbərlər barədə məlumatlı olacaqsınız. Başlayıq anonslardan. Ermənilər yenidən vəziyyəti gərginləşdirməyə çalışır. Müxtəlif istiqamətlərdə mövqelərimiz atəşə tutuldu. Qanunsuz erməni silahlı birləşmələri Azərbaycan ərazisindən dərhal çıxarılmalıdır. Rəsim Bakı xəbərdarlıq etdi. Rusiya yeni səfərbərliyə hazırlaşır, Vladimir Putin yayılan iddialara aydınlıq gətirdi. İndi isə daha ətraflı. Azərbaycanla Türkiyə bu il ərzində 16 hərbi təlim keçirəcək. Artıq onlardan 6-sı baş tutub, bunu Prezident İlham Əliyev Rəcəb Tayyib Ərdoğanla mətbuata bəyanatlarla çıxış edərkən bildirib. Dövlət başçısı iki qardaş ölkənin birgə fəaliyyətindən danışıb. Türkiyə və Azərbaycan vahid mövqədən çıxış edəcək. Bizim xarici siyasətlə əlaqədar apardığımız birgə fəaliyyət bölgə üçün də çox böyük önəm daşıyır və o cümlədən bölgənin gəlişləşməsi, inkişafı, sabitliyi və güvənliyi nöqteyi nəzərdən Türkiyə-Azərbaycan birliyi faktoru çox önəmlidir. Bugün eyni zamanda müdafiə sahəsində və müdafiə sənayesi sahəsində gələcək planlar haqqında danışdıq. Məmnuniyyətlə qeyd olundu ki, bu il 16 birgə hərbi tədbiqat keçiriləcəkdir. Onlardan 6-sı artıq keçirilmişdir. Mən 2-ci Qarabağ müharibəsindən sonra demişdim ki, Azərbaycan ordusu Türkiyə modeli əsasında bundan sonra inkişaf edəcək və biz bunu indi əyani şəkildə görürük. Və bu dəstəyə görə də sizə özəlliklə təşəkkürümü bildirmək istəyirəm. İki ölkə arasında təhsil sahəsində də əməkdaşlıq genişləndiriləcək. Nəzərdə tutulan layihələrdən biri də Birgə Universitetin yaradılmasıdır ki, Prezident İlham Əliyev bu istiqamətdə görülən işlərdən söz açıb. Türkiyə-Azərbaycan Birgə Universitetinin yaradılması istiqamətində danışıqlar indi son mərhələdədir. Biz çox ümid edirik ki, yaxın gələcəkdə, yaxın aylarda bu məsələdə öz həllini tapacaq və bizim qardaşlıq münasibətlərimizə daha bir töhfə veriləcəkdir. Bir sözlə, bütün bu qeyd etdiyim və digər məsələlər, çünki gündəliyimiz kifayət qədər genişdir, məsələlərlə bağlı fikir birliyi var, vəhdət mövqe var, belə də olmalıdır. Türkiyə-Azərbaycan birliyi xalqlarımız üçün önəmlidir, bölgə üçün, Türk dünyası üçün önəmlidir. Əminəm ki, gələcək illərdə bu birlik daha da güclənəcək və bizi yeni uğurlar, yeni qələbələr gözləyir. İki ölkə arasında ən vacib sahələrdən biri də müdafiə sənayesidir. Türkiyə lideri Rəcəb Tayyib Ərdoğan çıxışında məhz bu məsələyə toxunub. Savunma sənayində atılacaq adımlar büyük önəm arz ediyor və savunma sənayində atacağımız adımlarla birlikdə işin savunma sənayi bölümünün yanında bir də eğitimi konusunda da üzərimizə düşən görevlər var. Bu görevleri bugüne kadar nasıl yaptıysak bundan sonra da yine aynı şekilde yapmaya devam edeceğiz. Avropa enerji sahəsində, xüsusilə Türkiyə vasitəsilə alacağı qaz məsələsində çox narahatdır. Qardaş ölkə prezidenti bu istiqamətdə görülən işlər barədə məlumat verib. Enerji alanında da gerek TANAP, gerek TAP bu konuyla ilgili olarak yıllardır yapılan bir çalışma var. Bu çalışmanın detaylarını da bakan arkadaşlarımız aralarında ayrıca görüştüler ve bu konuda bundan sonraki süreçte daha neler yapabiliriz? Bunun çalışmaları yapıldı ve enerji noktasındaki adımda Avrupa özellikle Türkiye üzerinden alacakları bu gaz konusunda da çok telaşlılar. Ve bunun için devamlı ricada bulunmaktalar. Ve bu konuyla ilgili olarak da biz üzerimize düşeni yapıyoruz ve bundan sonra da yapmaya inşallah devam edeceğiz.
Birinci Vice-Prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Türkiyənin birinci xanımı Əminə Erdoğanla bağlı paylaşım edib. Əminə Erdoğanla birgə fotosunu paylaşan Mehriban xanım Əliyeva qeyd edib. Əziz bacım Əminə Erdoğanı Bakıda görməyimə şadım. Azərbaycan və Türkiyə daim bir-birinin yanındadır. Bizim birliyimiz, bizim gücümüz məhz bundadır. Uca Tanrı xalqlarımızı qorusun deyə paylaşımda qeyd olunur. Ermənistan yenidən vəziyyəti məqsədyönlü şəkildə gərginləşdirməyə çalışır. Belə ki, Kəlbəcər istiqamətində mühəndis işləri görən traktorumuzun ardınca Naxçıvan istiqamətində mövqelərimiz atəşə tutulub. İyunun 13-cü saat 17:40-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedir rayonunun Arazdəyən yaşayış məntəqəsində yerləşən mövqələrindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini mina atanlar da daxil olmaqla iri çaplı silahlardan atəşə tutub. Ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Müdafiə Nazirliyindən bildirilir ki, bölgədə vəziyyətin gərginləşməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. İyunun 13-cü saat 19:15 radələrində də Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa rayonu istiqamətində yerləşən mövqələri atıcı silahlardan atəşə tutulub, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Davam edir Xarici İşlər Nazirliyi. Ermənistanın Azərbaycan əleyhinə bəyanatına cavab verib. Qurumdan bütün qanunsuz erməni silahlı birləşmələrinin ölkəmizin ərazisindən dərhal çıxarılması ilə bağlı xəbərdarlıq edilib. Ermənistan Xarici İşlər Nazirliyinin hərbi təxribatlara görə məsuliyyəti, riyakarcasını Azərbaycanın üzərinə atması və ölkəmizin suverenliyi və ərazi bütövlüyünə zidd olaraq suveren ərazimiz olan Qarabağ bölgəsinə beynəlxalq missiya göndərilməsini təşviq etməsi və daxili işlərimizə qarışması bu ölkənin beynəlxalq öhdəliklərinə heç bir önəm vermədiyini bir daha nümayiş etdirir. Həm işğal dövründə, həm də münaqişənin həllindən sonra sülhün bərqərar olunması istiqamətində danışıqlar prosesində maneçilik törətmək məqsədi ilə Ermənistanın mütəmadi əsaslı Azərbaycana qarşı hərbi siyasi təxribatlar törətdiyi hər kəsə məlumdur. Məhz bu təxribatçı addımlar nəticəsində 30 ilə yaxın müddətdə Azərbaycanın beynəlxalq tanınmış ərazilərinin işğalına son qoyulması istiqamətində diplomatik səylər uğursuzluğa düçar olub. Hal-hazırda Ermənistan tərəfinin post-münaqişə dövründə ərazilərimizdən erməni silahlı qüvvələrini tam olaraq çıxarmayaraq öhdəliyini icra etməməsi Azərbaycanın təhlükəsizliyi üçün əsas təhdid mənbəyidir. Bununla yanaşı, beynəlxalq səviyyədə təsdiq olunmuş bütün danılmaz faktlara baxmayaraq, işğal dövründə olduğu kimi, indi də Azərbaycan ərazisində mövcud olan qüvvələrin Ermənistana məxsusluğunun danılması Ermənistanın faktları necə saxtalaşdırdığının göstəricisidir. Sərhədyanı bölgədə törədilən təxribatlarla yanaşı, ərazimizdə mövcud olan bu birləşmələr Azərbaycanın yenidən qurma işlərinə və məcburi köçkünlərin öz torpaqlarına təhlükəsiz geri qayıdışına maneədir və bütün erməni silahlı birləşmələr Azərbaycan ərazisindən dərhal çıxarılmalıdır. Sülh yaradılması səylərinə maneçilik törədilməsi, saxta və yalancı bəyanatlar verilməsi əvəzinə Ermənistandan Azərbaycanın Qarabağ bölgəsi daxil ölkəmizin ərazi bütövlüyünə və suverenliyinə əməldə riayət etməsi tələb olunur. Normallaşma prosesinin getdiyi bir vaxtda Nemezis abidəsinin qoyulmasının Ermənistana yaxşı heç nə vəd etmədiyini, deyəsən bu ölkənin rəsmiləri yavaş-yavaş başa düşməyə başlayıb. Nikol Paşinyanın ardınca indi də parlamentin sədri Alen Simonyan bunu səhv addım adlandırıb. Ermənistan parlamentinin sədri Alen Simonyan İrəvanın mərkəzində Nemezis qəhrəmanlarına abidənin qoyulmasını səhv addım adlandırıb. Bu, dövlət siyasətinin xətti deyil və ola da bilməz, deyən Simonyan qeyd edib ki, Ankara'ya səfərindən sonra o Türkiyə tərəfinin Ermənistanla münasibətləri normallaşdırmaq istəyinin olduğunu görüb və bu, o deməkdir ki, Ermənistan tərəfinin indiki mərhələdə münasibətləri yaxşılaşdırmaq üçün unikal, tarixi fürsət var. O, Nikol Paşinyanın iyunun 3-də Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın andiçmə mərasimində iştirakını da uğurlu və müsbət addım kimi qiymətləndirib. Ermənistan və erməni xalqı uzun müddətli sülhü təmin etmək üçün böyük tənqidlərdən də keçməyə hazırdır, deyə
deyən Alin Simonyan jurnalistlərə açıqlamasını da qeyd edib. Ermənistanda hərbçilər qəzaya düşüb. Avtomobilin dərəyə yuvarlanması nəticəsində 2 nəfər həyatını itirib. Ermənistanda yuxarı gədikli qafan yolunda baş verən yol nəqliyyat hadisəsi nəticəsində 2 nəfər ölüb. Bu barədə Ermənistanın İstintaq Komitəsi məlumat yayıb. Bildirilib ki, Ford Transit markalı avtomobil yuxarı gədikli qafan yolunun 5-ci kilometrliyindən idarə etmədən çıxaraq dərəyə yuvarlanıb. Nəticədə Ford Transit markalı avtomobili idarə edən 39 yaşlı sürücü və sərnişini həyatını itirib. Qeyd edək ki, onların hər ikisi Ermənistan silahlı qüvvələrində müqabilə əsasında xidmət edib. Hadisə ilə bağlı cinayət işi başlanılıb. Bakunyusa baxırsız, Rusiya-Ukrayna müharibəsi uzandıqca yeni səfərbərliyin elan ediləcəyi ilə bağlı cəmiyyət arasında narahatlıq yaşanır. Artıq bir neçə vaxtdır ki, Rusiyada yayılan söhbətlərə ölkə lideri Vladimir Putin aydınlıq gətirib. Bugün Rusiyada əlavə səfərbərliyə ehtiyac yoxdur. Bunu Rusiya prezidenti Vladimir Putin ölkənin aparıcı hərbi müxbirləri ilə görüşündə bildirib. Onun sözlərinə görə 1-2 milyon insanın səfərbər olunması ilə bağlı çağırışlar eşidib. Amma bu, məqsəddən asılıdır. Bu müddət ərzində Rusiya ordusunda müqavilə əsasında 150 min nəfər xidmətə götürülüb və buna görə də hazırda ikinci səfərbərlik dalğasına ehtiyac yoxdur. Deyən Rusiya lideri əlavə edib ki, hərbi çağırışçılar Ukraynada xüsusi hərbi əməliyyatların aparıldığı zonaya göndərilməyəcək. Davam edirik. İşğaldan azad etdiyimiz dədə-baba ocaqlarımıza böyük köçün ilk qədəmlərinin şahidi olduq. Yaxın vaxtlarda isə bunun növbəti mərhələsi baş tutacaq. Artıq Laçına köçürüləcək ailələr doğma yurda qayıdacaqları xəbərini alıb, böyük sevinclə hazırlıq işlərinə başlayıblar. Əməkdaşlarımız həmin ailələrin birində olublar. İzləyək. Elə bir hisslərdir ki, mən onu çatdıra bilmirəm. Bugün Sadıqovlar ailəsində tarixi gündür. Sevinç, kədər, qürur və fəxarət hisslərini birlikdə yaşayan Sadıqovlar ailəsi doğma yurdlarına, Laçına qayıdışa hazırlaşır. Köçkün həyatı yaşayan insanlar məni çox yaxşı başa düşər. Sevincimin doğrudan həddi də yoxdur. Çox sevinirəm ki, 31 ildən sonra doğma vətənimə qayıdacağım. Elə bir faciə xatırlayıram ki, qardaşım rəhmətə getdi, yoldaşım rəhmətə getdi. Qardaşım, almış bilmirəm belə. Sevinirəm, həm ağlayıram ki, mən o evimə qədəm qoyanda mən nəcür olacağım, bilmirəm onu. 12 yaşında yurd yuvasından didərgin düşən Aidə Sadıqova indi 12 yaşlı qızı və ailəsi ilə başı dik, güclü və qürurla Laçına qayıdacaq. Vətən həsrəti ilə dünyasını dəyişən atasının o faciəvi gündə dediklərini isə bugün ilklərinə qədər hiss edir. Heç vaxta yadımdan düşməyəcək. Atam dedi ki, mən razıyam ki, mənim oğlanlarım da, qızım da, yoldaşım da bu torpaqda ölsün, amma Laçın alınmasın. Mən bugün atamın o sözü ilə də qürur duyuram ki, bax, nə yaxşı mənə belə ləyaqətli atam ol. Və bilirsiniz, həmişə deyirəm ki, torpaq o zaman vətən olur ki, ondan sən öz canından, hər şeyindən üstün tutursan. Çox təəssüf edirəm ki, bugün o sağ deyil və o özü görə bilməyəcək torpağa. Laçında yaşadığı vaxtlardan bəri pediatr işləyən Zemfira xanım deyir ki, oradan çıxdığım gün dədə-baba yurduma yenidən qayıdacağıma çox inanırdım. Laçından mən çıxanda bu fenandoskop həmişə mənim əl sumkamda olurdu. Açdım sumkamı, gördüm fenandoskopda, dedim, yox, qoy bunu özümlə aparım da. Bəlkə bir gün Laçın alınar, mən yenə gəlir uşaqlara baxaram. Ondan da indiyənə qədər mən bu fenandoskopu heç kimə qoymamışam, elə saxlamışam, durubdu. İlk dəfə Laçına qədəm qoyacaq olan Aytəkin və Ayxan da həmin günü səbirsizliklə gözləyir. İlk dağları gəzməyi düşünürəm. Sonra da gedib çayın qırağında oturub o səsi dinləmək istəyirəm özüm. Səbirsizliklə gözləyirəm ki, sabah tezdən çıxım yola gedim oranı görüm. Televizorda yaxud da ki, başqa yerlərdə Laçın şəkillərini görmüşəm və o qədər gözəl idi ki, mən çox istəyirəm onu canlı görüm. Laçınlılar bu günü onlara yaşadan Ali Baş Komandana, şəhidlərimizə və qazilərimizə təşəkkür etməyi də unutmadılar. Əziz Laçın, aç qucağını. Hər qarışı doğma olan torpağına sahiblərin gəlir.
Daxili İşlər Naziri Vilayət Eyvazov İsmayıllıda vətəndaşları qəbul edib. General Polkovnik insanları narahat edən problemlərin həlli ilə bağlı tapşırıqlar verib. Daxili İşlər Naziri Vilayət Eyvazov iyunun 12-si və 13-də İsmayıllı rayon polis şöbəsində növbəti vətəndaş qəbulu keçirib. Rayon polis şöbəsinin inzibati binasında Axsu, İsmayıllı, Göyçay, Qobustan və Şamaxı rayonlarından qəbula gələn 161 vətəndaşın müraciətini dinləyən Vilayət Eyvazov onların problemlərinin həlli üçün Nazirliyin Aidiyyatı Baş İdarə və İdarə rəislərinə tapşırıqlar verib. İsmayıllı rayonuna səfər çərçivəsində nazir bölgə üzrə polis orqanlarında sıravi və kiçik rəis heyəti xidmətə qəbulla bağlı sıra baxışı da keçirib. Sıra baxışında ətraf rayonlarda yaşayan polis orqanlarında xidmət etmək arzusunda olan gənclər iştirak edib. 27-si vətən müharibəsi iştirakçısı olmaqla xidmətə qəbulun şərtlərinə uyğun gələn 101 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb. Xudatda yenidən qurmadan sonra Nizami Parkı sakinlərin istifadəsinə verilib. Bununla bağlı keçirilən tədbirdə rayon ictimaiyyəti iştirak edib. Xaçmaz rayonunun Xudat şəhərində dahi şair və mütəfəkkir Nizami Gəncəvinin adını daşıyan parkın əsaslı təmirdən sonra açılışı olub. Mərasimdə Xaçmaz rayon icra hakimiyyətinin başçısı Elnur Rızayev, Yeni Azərbaycan Partiyası Xaçmaz rayon təşkilatının sədri, yerli hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid ailələri, qazilər, Xudat şəhərinin və ətraf kəndlərin sakinləri iştirak ediblər. Ümumi sahəsi 2 hektara dəyə olan parkda əsaslı şəkildə yenidən qurma və abadlıq işləri aparılıb. Parkda dahi şairimiz Nizami Gəncəvinin heykəli ucaldılıb, ətrafı milli memarlıq üslubunda abadlaşdırılıb. Görkəmli şairin yaradıcılığını əks etdirən möhtəşəm kitab abidəsi yaradılıb. İstirahət məkanında yeni oturacaqlar, fəvvarə və müasir işıqlandırma sistemi quraşdırılıb. Parkda elektron kitabxana, müxtəlif idman qurğuları və uşaqların mənalı istirahəti üçün attraksionlar da qoyulub. Açılış mərasimində çıxış edən rayon icra hakimiyyətinin başçısı Elnur Rızayev, park və xiyabanların yenidən qurulması, yaşılıqların salınması istiqamətində görülən işlərdən danışıb. Rayonun müasir görünüşünə və ekoloji vəziyyətinə müsbət təsir edən belə layihələrin gələcəkdə də davam etdiriləcəyini vurğulayıb. Tədbirin bədi hissəsində dahi şairimiz Nizami Gəncəvinin şeirləri səsləndirilib, musiqi kollektivləri, xalq mahnıları və rəqs nümunələri ilə çıxış ediblər. Belə hörmətli tamaşaçılarımız, bu saata və bugünə çatıracaqlarımız bu qədər hadisələrindən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Bizi aşağıda gördüyünüz sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Növbəti buraxılışlarda görüşənə dək özünüzə yaxşı baxın.